Salam dəyərli izləyicilərimiz. Xıdalan şəhərinin mərkəzində, Heydər Parkının yanında 2 mərtəbəli, 3 otaqlı, super təmirli həyət evi satılır. Evin qarşısında isə avtomobil saxlamaq üçün geniş ərazisi var. Evin fondamenti beton karkaslı, cüt daşla tikilib, kəmərləri atılıb, yerdən kürsüdür. Evin tikintisi və təmirində keyfiyyətli materiallardan istifadə edilib. Qudmanı həyəti var. Əlavə olaraq ehtiyat su çəndi var. Tam yaşayışlı ərazidə yerləşir, qazı, suyu, işığı daimidir. Sənədi isə tam mülkiyyət kupçasıdır. Torpağında evin də kupçası var və kupça ədədir. İndi isə evin içərisinə daha yaxından tanış olaq. Evin qonaq otağı. Qonaq otağı da genişdir, işıqlıdır. Evin isitmə sistemi isə kombi Ev Xırdalan şəhərinin tam mərkəzində yerləşdiyi üçün park, poliklinika, 1 nömrəli məktəb, bağça, dayanacaq, ticarət obyektləri evin tam yanında yerləşir. Dəyərli izləyicilərimiz, evin qiyməti haqqında ətraflı məlumat isə videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən əldə edə bilərsiniz. Fikirlərinizi isə şərh bölməsində qeyd edə bilərsiniz. Sizin fikirləriniz bizim üçün əhəmiyyətlidir. Sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Satışında və reklamında sizlərə yardımçı ola bilərik. Burda isə yerləşir evin mətbəxi. Mətbəx də genişdir, mətbəx mebeli quraşdırılıb, hazırdır. Satışda hər növdə, hər zövqə, hər büdcəyə uyğun daşınmaz əmlaklarımız var. Villalar, həyət evləri, bina evləri, torpaq sahələri və obyektlər. Buyurub müraciət edə bilərsiniz. Evim pilləkənləri isə mərmərdəndir. Və birinci mərtəbədə yerləşən sanitar qovşağı, sanitar qovşağı da tam təmirlidir, aksesuarlar quraşdırılıb, hazırdır. Beləliklə, evin birinci mərtəbəsində yerləşdi qonaq otağı, mətbəx, sanitar qovşağı. Kanalımıza abunə olub bildirişləri açıb videolarımızı bəyənib paylaşmağı unutmayın ki, gündəlik yenilənən yeni-yeni videolarımızla daha yaxından tanış ola biləsiniz. İndi isevin ikinci mərtəbəsi ilə daha yaxından tanış olarq. Evin ikinci mərtəbəsində isə 2 yataq otağı və sanitar qovşağı yerləşir. Yataq otaqlarında da pəncərlərin qarşısı tam açıqlıqdır, heç bir maneə kəsmir. Otaqlar da geniş və işıqlıdır. Dəyərlis izləyicilərimiz, Vaxtınızı ayırıp videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.